Astarada dənizdə itkin düşən balıqçılarla bağlı yeni təfərrüatlar məlum olub. İtkin düşən 1997-ci il təvəllüdlü Turan Həsənov 20 gün əvvəl ailə həyatı qurubmuş. 1999-cu il təvəllüdlü Ağadədə Həsənovun isə 5 gün əvvəl övladı dünyaya gəlib. Turan Həsənov və Ağadədə Həsənov qohumdular. Xatırladaq ki, onların Astara rayonunun ərazisində Xəzər dənizində batdıqları ehtimal olunur. Hazırda itkin düşən şəxslərin axtarışları Fövqəladə Hallar Nazirliyinin kiçik həcmli gəmilərə nəzarət və sularda xilasetmə Dövlət Xidmətinin dalğıc xilasediciləri tərəfindən davam etdirilir. Vətən müharibəsi şəhidi Əsgər Nicat Nəsibovun atası vəfat edib. Şəhidin atası Səməd Nəsibov uzun sürən xəstəlikdən sonra dünyasını dəyişib. Mərhum Qazaxda dəfn edilib. Qeyd edək ki, 1996-cı il təvəllüdlü Nicat Nəsibov 2020-ci il oktyabrın 27-si Qubadlıda gedən döyüşlər zamanı şəhid olub. Qazax rayonunun 1-ci Şıxlıq kəndində torpağa tapşırılıb. O ölümündən sonra vətən uğrunda Cəbrayılın azad olunmasına görə, Laçının azad olunmasına görə, Qubadlının azad olunmasına görə və hərbi xidmətlərə görə medalları ilə təltif edilib.